Həmçinin də Avropalıların həddən artıq çox qayğısına qalıb, onlar vergi dərəcələrini qaytarsın deyə belə bir düşüncədə bulunmalı deyilik. Qulaq as, əsəbi reaksiyonuram, danışdı, mən demişdim ki, imkan verməyəcəm danışmağa, səsi kəsmədim, sən temadan danışın, gündəlikdən danışın, hər dəfə bir şey çıxardırsan, bəs deyil. Sən nərəl sevirsən? Qulaq, qabiliyyəti, özü qabiliyyət tapar. Danışdın, səni də başa saldıq. Danışdın, səni də başa saldıq. Başa düşmüşsən öz içində. Qulaq as, sən özü həddü çıxırsan, özü aparmağı doğrudan bacarmışsan. Sən qulaq astın, mən də sözümü dedim, yerindən də danışma. Yazmağı da qoymayacağım sənə. Elə. Sən özü aparmaq qabiliyyəti yoxdur. Sən qabiliyyəti gördüm mən. Çox belə səviyyəsiz. Bu sizə yaraşmaz, nə də sizin vəzifənizə yaraşmaz. Mən çox şey bilirəm, çox şey də danışardım, amma özümə, öz tərbiyəmə, əxlaqıma və 64 yaşım var, hər kəs də məni çox gözəl danışır. Məni siz nümunə çəkməməlisiniz. Axırıncı dəfə sizə bildirirəm. Əgər mən Məlahət xanımın heysiyyatına toxunan hansısa bir ifadə işlədimsəmsə, işlətmirsəm demirəm. Sağ, hə. Mən ondan üzr istəyirəm. Amma oldu mu belə bir şey? Azərbaycan parlamentində ən çox söylən 3 deputat var. Hadır Əzəflidir, mənəm bir dəfə Fazil Mustafadır. Bizim fikirlərimizi kontekstdən çıxardılar həmən o saxta profil filanlar. Mənim atamın yoluna 932 adam söymüşdü önləri bir saatdə. Ki, güya mən demişəm ki, maaşlar artırılmalıdır. Mən belə bir söz deməmişəm.